Hər gün bir addım uzaqlaşırsan. Hər gün bir addım yaddaşırsan. Hər gün bəlkə də bunu hiss eləmirsən. Bəlkə hər şeyi əvvəl gördüyün kimi, olduğu kimi qoyub geri dönmək istəyirsən. Arxaya da baxmadan, ürəyini də dinləmədən, hər bir şey amma mən hər gün bir nəfəs qədər yaxın olmağını istəmişdim. Fəqət hər gün bir addım xatirələrə yaxınlaşırsan. Bir addım. Hər gün bir addım. Hər gün addım-addım uzaqlaşırsan. Yaddaşırsan.